Ölkədə fəaliyyət göstərən tütün istehsalçıları və ixracatçılarının təşəbbüsü, İqtisadiyyat Nazirliyinin və Sahibkarlar Konfederasiyasının dəstəyi ilə Azərbaycan Tütün İstehsalçıları və İxracatçıları Assosiasiyası təsis olunub. Bugün Zaqatala Assosiasiyasının ilk təsis konferansı keçirilib. Tütünçülüyün inkişafına dair dövlət proqramı və ölkədə biznes mühitin davamlı olaraq yaxşılaşdırılması sayəsində həyata keçirilən islahatlar barədə məlumat verilib. Sonda Assosiasiyanın idarə heyətinin və nəzarət təftiş komissiyasının üzvləri seçilib. Hesab edirəm ki, bu assosiasiyada digər assosiasiyalar kimi uğurla fəaliyyət göstərəcəkdir. Bu sahənin inkişafına öz töhfəsini verəcəkdir. Nəzərdə tutulur gələcəkdə, məsələn, 2018-ci ildə Balakən rayonunda yeni tütün qəbul məntəqəsi nəzərdə tutulur istifadəyə verilməsi. Masal rayonunda yeni tütün qəbul məntəqəsi nəzərdə tutulur. Deməli, mövcud olan bizim tütün qəbul məntəqələri Qaxda, Zaqatala rayonları ərazilərində genişləndirməsi nəzərdə tutulur ki, nəzərdə tutulan tütünün istehsalı üçün, onun qəbulu üçün, qurudulması üçün şəraitlər təmin olunsun.